evvel olmadı. Ha sen ne lazım dedi abi. Altınız da, pensiyon da altınız. Yetim yeterli kırmızı. Bir masara kömeydi. Her tüm sahili de montelir. Tüm buralar hamsı de montelir. Sen ne lazım dedi. Sen istemiyorsan ahmağın bölüsen. Sen gelirse yatıp sana pul gelsin. Peki evlendirin mi oğlum? Sen ne kadar pensiyon alırsın? 160 var. 160 mı? Ha, Allah bereket versin. Allah bereket versin. Verip mesfede bırak. İşleyeniniz var yoksa? Ha? Mesfede işleyeniniz var. Var. Hele tanışır, hele değil ki böyle diyor. Ver yandırı. Bu ara böyle adam lazımdı. Al yandırı. Yığışmasınlar da deyirsən bura. Yığışmasınlar. Ayıb olar, vallahi ayıb olar. Xarici. Bir də sual verdilər, Gülər Əhmədova ilə bağlı sual verdilər. Ara neyim alardımdır mənim? Bilirsən, rüşvəsat alıb da, bilirsən də. Ara neyim alardım, kim alıb? Sən özün fikirləşin, ağlın başında olsun oğlum, sən də zaman oğlansan. Səni veriblər bunu çəkməyə. Bu burada prezident bütün şəhəri, bütün şəhəri demont elətdirir. Evi demont elətdirərdə nə qədər pul verirsən? Xeyli. Ha, bu boyda şəhəri səhərdə montələşdirib qarşanıdır. Yalan deyirəm, yoxsa yox? Deyirəm, cəmatın yaşayışına tədir. Ara yaşayışı pisdir be ya. Yaxşıdır. Maşın nə qədər, gör nə qədər maşınlar var şeydə, nə qədər maşınlar var, nə qədər şey deyirəm. Ha. Hamımız iki pis dolanırım, hanı pis dolanırsın? Bak sənə bir dənə sual verir. Bak sənə nə qədər maaş verirlər hala? Mənə? Ha. 200 var. 200 var. Bak 200 maaşa görə sən gəlmirsən burada seçmə ya. Sən qalqılır. Süründürülmək istəyirəm. Mənə ilə məşğul olun, daha iş stadı yoxdur axı. Hə? Mənə ilə məşğul olun, iş stadı yoxdur. Mənə deyir, sənə 5 manat yeri verirəm. Hələ, mənim başım xarabdır, mənə 5 manat lazımdır. Mənə 6 da Allah sağla pul getirir. Ancaq ki, burada ayıb olar. Burada zamanat gəlir, başı xarab adamlar. Mən deyir, hamısını apardılar. Gel, yaxşı da o. Amma öz aramızda rüşvəsat vardır. Ara rüşvət həmişə olub, olacaqdır. İstəyir qədim dövrdə, istəyir daş dövrü olsun, istəyir quldarlıq dövrü olsun, istəyir nə bilim feodalizm olsun, istəyir kapitalizm olsun. Tutaq ki, rayondan gəlirlər işləməyə. İşləyirlər. İşləyirlər. İşləməsə harada bu remont, təmir məmir olmasa harada bu şey ola bilər? Bax, özü var, mən sənə sual verirəm. Bax, sən də kətsin balasın. Bax, harada gedir bu işləməlidir? Bu gəlib işləyir, oradan da verirlər buna da, pul verirlər ki, işləyir, ailəsini saxlayırlar.